Yay aylarında malyariya kimi xəstəliklərdən, qaşınmadan qorunmaq üçün istifadə edilən həşərat qovucu vasitələrin kimyəvi tərkibi uşaqlarda allergik reaksiyalar yaradır. Bu sözləri Səhiyyə televiziyasının qonağı olan pediatr Aytən İsmailzadə deyib. Cərrahiyyədə taxılan müxtəlif kimyəvi tərkibli dərman vasitələrindən uzaq olmaq lazımdır. Necə ki, bunlar hamilələr olan onlar üçün olmaz, hamilələr üçün olmaz, eləcə də uşaqlar üçün də olmaz. Yəni uşaqların yataq otaqlarında bunların istifadə edilməsin. Hava vasitəsilə onlar onu udurlar və bu bədənin zəhərlənməsinə gətirib çıxara bilər. Kəskin zəhərlənmə yox, amma xroniki zəhərlənmə ola bilər. Davamlı bu yay boyunca bütün hər gün bunu onlar nəfəslərinə alsalar. Bəzən də spreylərdən istifadə edirlər. Və bu spreylərin tərkibini əgər bilmirlərsə, konkret nədir bunun tərkibi, onu istifadə etməsinə. Çünki dəri vasitəsilə yenə qana sorula bilər. Pediatr qeyd edib ki, valideynlər uşaqları üçün tərkibində efir yağları, xüsusən də lavanda yağı olan vasitələrdən istifadə etsələr, övladlarını ağcaqanadlardan təbii üsulla qoruya bilər. Bəzi uşaq kosmetik vasitələr şirkətləri var, hansı ki, xüsusi nəzarətlə istehsal olunur, ancaq onun tərkibində elə bir efir yağları olur ki, bundan sonra heç bir zərəri yoxdur və bu efir yağlarını qarışdırılmış həmin o kremlərdən istifadə edə bilərlər uşaqlar üçün. Yəni özləri də lavanda efir yağından istifadə edə bilərlər, onun iyindən, qoxusundan ağcaqanadlar qaçırlar. Həmçinin həkim yay aylarında açıq havada həşəratlardan uşaqları qorumaq üçün yay da olsa pambıq papaqlardan və uzunqol köynəklərdən istifadə etməyi məsləhət görüb.